Azərbaycan Respublikasının əməkdar artisti Mehriban Xanlarova ev istəyir. Doğru Xəbər magazin Axşam Azı istinadən xəbər verir ki, aktrisa bu haqda Rəngarəng Səhər proqramında danışıb. İstəmirəm desinlər ki, Mehriban Xanlarova çıxıb ev istəyir. Amma anam üçün ev istəyirəm. Versələr qəbul edərəm. İstəyirəm ki, anamın öz otağı olsun. Biri çıxıb desə ki, 90 yaşlı lal və kar anama ev bağışlayır. Qəbul edərəm deyə Xanlarova söyləyib. Məlumat üçün qeyd edək ki, aktrisa şəraitsiz bir otaqlı evdə anası, qardaşları, qızı və nəvələri ilə yaşadığını bildirib. Onu da bildirək ki, Mehriban Xanlarova bir neçə gün bundan əvvəl verdiyi müsahibəsində geyimlərini, sürdüyü maşını və digər şeyləri kreditlə götürdüyünü bildirmişdi.